ABŞ hərbi donanmasının bildirdiyinə görə bu ilin yanvar ayında ABŞ dənizçilərinin İranın İnqilab Keşikçiləri ordusu tərəfindən saxlanılmasına səbəb dənizçilərin zəif rəhbərliyi, yetərsiz planlaşdırma və müvafiq prosedurlara riayət edilməməsi olub. When you start living with problems. Məsələn, bu komanda Kuveytdəki kimi problemlər yaşamağa başlayanda, ekipaj üzvlərinin təlim zamanı öyrəndiklərini necə tətbiq edəcəyini bilməməsi nəticəsində daha böyük bir insident yaranır. İki gəmidə üzən dənizçilər Kuveytdən Bəhreynə əvvəlcədən təsdiq olunmuş marşrutla getməli idilər. Amma gəmi ekipajı cədvəldən bir neçə saat geri qalırdı və vaxt qazanmaq üçün onlar Səudiyyə Ərəbistanı və İranın sularından keçən razılaşdırılmamış marşrutu seçmək qərarına gəlib. Bir gəminin motorunda problem yarandığı üçün ekipaj üzvləri yenidən yanacaq doldurma məntəqəsinə gedə bilməyib və nəticədə gəmi hərəkət edə bilmədiyi üçün onlar İranın Fars adasına 3 kilometrlik məsafədə ilişib qalıb. Əgər 5-ci donanma komandirinin göstərişlərinə riayət olunsaydı, bu hadisənin qarşısı alınardı. Körfəzi müdafiə edən İranlı inqilab keşikçiləri ABŞ gəmisinə daxil olub və Admiral Richardson'ın sözlərinə görə beynəlxalq tələbləri pozaraq ekipaj üzvlərini həbs ediblər. İran gəmilərin zərərsiz keçdiyinə mane olmaq, eləcə də gəmiyə daxil olub, orada axtarış aparıb, gəmiləri müsadirə etmək, habelə ekipaj üzvlərinin foto və videolarını çəkməklə beynəlxalq qanunu pozub. Ekipaj üzvləri bütün gecə İran qüvvələri tərəfindən saxlanılıb, ertəsi gün isə sərbəst buraxılıb. 3 dənizçi artıq ABŞ hərbi dəniz donanmasından çıxarılıb, digər 6 dənizçi isə cəzalarını gözləyir. Vaşinqtonda Nəzir Görsədə, Amerikanın səsi.